Korrupsiyada ittiham olunan İspanyanın Səhiyyə Naziri Anna Mato istifa verib. İspanyada son illerin en büyük korrupsiya istintağı olan ve Gürtel hadisesi kimi tanınan istintağda adı hallanan Mato heç bir cinayetli el olmadığını açıklayıb. Mato, çalıştığı dövlət orqanına ve partiyaya ziyan vermemek için istifa ettiğini bildirib. Gürtel hadisesi istintağını aparan Milli Məhkəmənin hakimi Pablo Ruz hazırladığı iddianamədə Anna Mato ve sabiq bələdiyə başçısı olan həyat yoldaşı Jesus Sepulveda'nın seyahatlere, hediyelere, ad günü ve şahsına harlara harcadıkları pulları iktidardaki Xalq Partiyasının hesabından çıxardığını iddia edir. Misir'in prezidenti Abdülfəttah Sisi'nin ilk Avropa turunun ikinci dayanacağı Fransa olub. Misir'de 2013-cü ildə baş veren hərbi çevrilişdən sonra seçki yoluyla prezidentlik kürsüsünə oturan Sisi, Paris'də Fransız həmkarı Fransa Olland tərəfindən qarşılanıb. Əvvəlcə Yelisey sarayını gəzən Sisi, daha sonra Olland'la birlikdə jurnalistlərin qarşısına çıxıb. Fransa ilə Suriyanın ərazi bütövlüyünün qorunması ilə bağlı həmfikir olduqlarını söyləyən Misir prezidenti Liviyadakı vəziyyətə də toxunub. Sisi, Liviyadakı hadisələr nəticəsində terror qruplaşmaları üçün əlverişli şərait yarandığını və axan qanın dayanması üçün Fransa ilə birlikdə hərəkət etməyə qərar verdiklərini bildirib. Səfər çərçivəsində eyni zamanda Misir ilə Fransa arasında hərbi gəmi və Miraç tipli təyyarələr də daxil olmaqla ümumi dəyəri 1 milyard avro olan hərbi müqavilə imzalanıb. Türkiyə Böyük Millət Məclisinin sədri Cəmil Çiçək qondarma erməni soyqırımı ilə bağlı çıxış edib. Çiçək deyib, stat, rəsmi Ankara arxivləri açmağa və 1915-ci il hadisələrini yenidən araşdırmağa hazırdır. Ermənistan 1915-ci il hadisələrinin erməni soyqırımı kimi tanındılmasına yönəlik fəaliyyəti ilə dünyanı aldada bilməz. Statın sonu. Çiçək qeyd edib ki, son zamanlar ermənilər və erməni lobbisi dünya ölkələrinin parlamentləri tərəfindən 1915-ci il hadisələrinin erməni soyqırımı kimi tanınması üçün səylərini gücləndiriblər. ABŞ'da New Jersey ştatının qubernatoru Chris Christie güclü qar səbəbiyle fövqəladə vəziyyət elan edib. ABŞ'ın şimal-şərq ştatlarında tüğyan edən güclü qar hazırda 10 minlərlə insanı elektrik enerjisiz qoyub. Bəzi şəhərlərdə yağıntılara görə məktəblər bağlanıb. Yolların buz bağlaması çoxsaylı xırda yol qəzaları ilə nəticələnib. 600-dən çox aviareys təxirə salınıb. Sinopsiklərin proqnozlarına əsasən ABŞ'ın şərq hissəsində qeyri-sabit hava şəraiti hələ bir neçə gün davam edəcək. İndoneziyada Korta Ternate şəhərindən 150 km şimal-qərbdə 7 bal gücündə zəlzələ baş verib. ABŞ Geoloji Araşdırmalar Mərkəzinin məlumatına görə, yeraltı təkanların episentri yerin 65 km dərinliyində qeydə alınıb. Dağıntılar və xəsarət alanlar barədə məlumat verilmir.